adını xəbər verən çərşənbələrdən biri də Yel çərşənbəsidir. Yel çərşənbəsi Şamaxının ən qədim kəndlərindən biri olan Dəmirçi kəndində özünə məxsus şəkildə qeyd edilir. Bütün çərşənbələrdə olduğu kimi məhz Yel çərşənbəsində də tonqal qalanır. Gəlinlər, qızlar, böyükdən kiçiyə hər kəs mərkəzi meydana toplanaraq məhz Yel çərşənbəsini qeyd edirlər. Rayon mərkəzi də daxil olmaqla ucqar kəndlərdə Yel çərşənbəsi özünə məxsus tərzə qeyd edilir. Şəkər bura paxlava bəzək verir xonçaya, baharı neymət edir elə obaya. Bayramlıq eləyirik, çərşənbələrdə bir-birimizlə qonaq gedirik, dostlaşırıq, mehribanlaşırıq, dərdimizi bölüşürük. Çox gözəl səviyyədə çəkilir bu dəmirçidə bayramlarımız. Hazırlanan şəkərbura, paxlava, səməni alvası, şirin çörəklər, boyanan yumurtalar, cücərdilən səmənilər, şux bayram rəqsləri, aşıqların, folklor qruplarının çıxışları çərşənbəyə xüsusi rəng qatır. Baharın gəlişindən bizi ilk xəbərdar edən məhz çərşənbələrdir. Bu çərşənbələrin sayı 4 olsa da, deyimlərə görə 7 çərşənbə var. Bunlardan 4-ü hər birimizin bildiyi çərşənbələr, qalanları isə yazın gəlişini simbolizə edənlərdir. Bu çərşənbəyə bəzən yerli küləkli çərşənbə də deyirlər. Yel çərşənbəsində adətən evlərdə plov dəmlənir. Süfrəyə dənli bitkilərdən, quru meyvələrdən çərəzlər düzülür, şirniyyatlar hazırlanır, süfrəyə düzülür. Yel çərşənbəsində həyətlərdə, məhəllələrdə tonqallar qalanır. Tonqalın ətrafına toplanmış insanlar növbə ilə 3 dəfə tonqalın üzərindən atlanıb, deyirlər ki, ağırlığım, uğurluğum, azarım, bezarım odda yansın. İnanclara görə Yel çərşənbəsində insanlar sülh tezdən çayın kənarına gedər, söyüd ağacının altında niyyət edərlər. Əgər külək əsib, ağacın budaqları tərpənərsə, deməli yaxın vaxtlarda həmin adamın arzusu çin olar. Bizim kəndimizin şirniyyatları fərqlidir, bizim adət ənənələrimiz fərqlidir. Qulaq üstünə gedirlər, orada tonqal qalıyırlar, oradan su gətirirlər, həmən sudan çay dəmləyirlər. Hamı yığılır, yəni ata ocağına, hamı bir yerdə keçirdi. Su çərşənbəsindən sonra buzların əriməsini, suların artmasını, od çərşənbəsində havanın isinməsini, təbiətin canlanmasını hiss etmək olursa, Yel çərşənbəsində torpağın, ağacların, bütün bitkilərin oyanmasının şahidi oluruq. Əsən küləklərdən sonra toxumlar oyanmağa başlayır. Ağacların budaqları tərpənir, bir növ yel torpağın ruhunu oyadır ki, artıq yaz gəlib.